Qəbuldə taxıl yüklənmiş yük maşını aşırp hadisə axşam saatlarında Bakı-Qazaq magistralının rayonun Padar kəndindən keçən hissəsində baş verib. Saatlı rayonunun Qırağlı kənd sakini Elçin Hümmətovun idarəetməni itirməsi nəticəsində fermer təsərrüfatına məxsus avtomobildə olan 25 ton buğda yola dağılib. Hadisə səbəbiylə yolda avtomobillərin hərəkəti məhdudlaşıb. Xəsarət alan yük avtomobilinin sürücüsü xəstəxanaya çatdırılıb.